Salam əziz dostlar, sizlə yenə Tahir Ustadır. Növbətli çəkilişimiz Masası qəsəbəsindəndir. Bugünkü çəkilişimizdə biz manqal, yanında qaz plitkası və moykasıdır. Həmişəki kimi üstündə taxtadan əl işimizdir, qapıları, şkafdır, altında qapılardır. Manqalımız qazla yanır, içində da davamlı işıqları var. Və bu dəfə bir dənə yenilik eləmişik. Bu yenilik bizdə müştərinin zövqünə uyğundur, onun ideyasıdır. Belə bir masa yazmışıq. Buyurun baxın. Kərpiçdəndir. Piramidanın əks tərəfidir. Üstünə qara qranitdən qoymuşuq müştərinin zövqünə görə. Qranitdən polkası. Yenə taxtadan dizayna uyğun. Sizdən Tahir Ustaydı. Növbəti çəkişlərimizə qədər sağ olun.